Hətta mən deyərdim ki, 25 illik nəsr olunmuş, müstəqilliyimizin 25 illik nəsr olunmuş ilk turnir, beynəlxalq turnir Naxçıvanda keçirilən çox yüksək səviyyədə keçirildi. İstədiyimizdən də deyərdim ki, haradasa artıq. Çünki vaxt məhdudiyyəti var idi, çox az vaxt var idi. Haradasa 20 gün ərzində biz bütün hazırlığı gördük və bu təklif Naxçıvanın İdman Naziri, İdman və Gənclər Naziri Azad müəllim tərəfindən olundu və biz bunu təklifi götürərək bir yerdə çalışdıq və bu tədbiri yüksək səviyyədə deyərdim ki, keçirtdik. Eləcə də öz minnətdarımı bildirmək istərdim Gənclər İdman Naziri Azad Rəhimova, çünki o da bizə öz köməkliyini göstərdi bu yarışı keçirməkdə və dəstək elədi. Bu qədim torpaqda, Naxçıvan torpağında, Şarurda, Şarur Olimpiya kompleksində bu tədbir keçirildi. Və bu nə ilə fərqlənir bu yarış? Bu ilk dəfə biz Olimpiya İdman növü kimi təsdiq olunandan sonra birinci yarışdır ki, məhz keçirildi, Olimpiya İdman növü kimi məhz Naxçıvanda keçirildi. Məhz Naxçıvanda keçirilməyi bu çox böyük, deyərdim ki, politik olaraq məqsədimiz də elədir ki, bu hər tərəfdən, yəni ki, Azərbaycandan ayrı olan bir müstəqil bir torpaqda bu cür bu səviyyədə yarış keçirmək lazım idi ki, yüksək səviyyədə keçirək. Çünki bunu düşmanlar da seyr edir və qonşu devlətlər də hansı ki, bu yarışımızda iştirak etdi. Əsəd Türkiyə Karate Federasiyasının prezidenti özü şəxsən iştirak etdi bizim bu yarışda. Mənim təşkilim, qonağım kimi İran komandası, Gürcistan komandası. Ümumiyyətlə, 150-yə yaxın idmançı iştirak etdi bu yarışda. Azərbaycanın çox regionlarından iştirak etdi. Əsas da Bakı klubları, Sumqayıtın klublarından, yəni Gəncə, Səliyan, Xaçmaz. Yəni, bu demək olar ki, qısa bir müddətdə bu qədər idmançı yığma və əsas da odur ki, gənclər və uşaqlar yenitmələr arasında oldu. 10 yaşdan 17 yaşa qədər uşaqlar arasında dünya çempionları da vardı. Tanınmış idmançı kimi Raman Heydərli iştirak edir və yenə çempion oldu təbii ki. Və mən deyərdim ki, ilk öncə belə yarış müstəqil yəni bu torpaqda müstəqil Azərbaycanın 25 ilə həsr olmuş yəni həsr olmuş yəni Naxçıvanda keçirilən çox böyük tədbirdi bu. Naxçıvan Muxtar Respublikasının sədrinə öz minnətdarımı bildirmək istərdim ki, bu səviyyədə yarış təşkil edədi və Naxçıvanı tanımaq olmur. Bütün sahələrdə çox böyük inkişaf gedir. Mən ilk dəfə Naxçıvanda 92-ci ildə oldum və indiki Naxçıvanla və 92-ci ilin Naxçıvanla yer göy qədər fərq var. Bu göz qabağındadır. Ya idman qurğuları da, yəni müəyyən tikintilər də, yollar da, çoxlu ağaclar əkilib, abadlaşdırılıb, çox Naxçıvanı çox yüksək səviyyədə yəni inkişaf gedir Naxçıvanda. Təbii ki, belə diqqət olan yerdə təbii ki, bu yüksək səviyyədə yarış eləmək də asan da olur və dəstək olan yerdə yüksək nəticələr də olacaq. Gələcəkdə mənəli gəlir Avropa Dünya Çempionatlarında da yəni Naxçıvan Muxtar Respublikasının nümayəndələri də olacaq. Yeri gəlmişkən mən istərdim öz minnətdarımı bildirəm bu bütün yarışda iştirak edən idmançılara, yəni eləcə də məşqçilərə, eləcə də Nərmana hası ki, burada Karate Federasiyasının yəni mavini kimi və Fazil müəllim və Karate Federasiyasının prezidenti kimi və eləcə də nazirə Azad yəni Azad müəllimə hası ki, Muxtar Respublikanın Gənclər və İdman Naziri kimi. Sağ olsunlar və çalışacaq ki, gələcəkdə əlbir olaraq çalışaq və yüksək səviyyədə idmançıları hazırlayaq. Gələcəkdə biz çalışaq. Bu barədə söhbət getdi Fazil müəllimlə ki, Karate Federasiyası, Karate Do Federasiyası Federasiyanın prezidenti kimi Naxçıvanın ki, burada biz toplantı məşqlər keçək, gözəl şərait var. Eləcə də öz instruktorlarımız təcrübəli instruktorlarımızı göndərək, onlar məşqlər keçsinlər və yüksək səviyyədə Naxçıvanda da idmançılar hazırlayaq.